Salam dəyərli şagirdlər. Bugün dəyər nəşrlərinin sınaq imtahanı keçirilmişdi. Hal-hazırda 7-ci sinif Azərbaycan dili suallarını sürətli bir şəkildə birbaşa cavablarını izah edəcəm ki, çox vaxt getməsin və uşaqlar tez yoxlasınlar. Amma hansısa sualla bağlı ətraflı izah, istəsəz, şərh bölməsinə yazarsınız, orada ətraflı izah edərəm. Vaxt itirmədən birbaşa suallara keçək. Birinci sualda yazıb ki, tünd hərflərlə verilmiş sözün mətnindəkindən fərqli mənada işləndiyi cümləni müəyyən edin. Burada axsamaq mətndə məcazi mənada idi, dərsdən axsamaq. Həqiqi mənası yolda sürüşüb yıxıldım, ayağım ağrıyır. Ona görə də axsayıram. Bir də C variantı. İkinci sualda başqasının üstünlüyünü görüb bunu özündə olmasını arzulamaq dipdə hissidir. A variantı. Üçüncü sualda mətnin əsas hissəsindən götürülməyib, mətnə diqqətlə baxsaq, B variantı olan cümlə giriş hissədə idi. Cavab B variantı. Dördüncü sualda yanlışı soruşur. Mehman savadlı olsa da təvazökar idi, yəni sadə idi, lovğa deyildi. Ona görə də yanlış fikir olaraq C variantını götürə bilərik. Beşinci sualda kursivlə verilmiş abzasda insan təbiətində olan hansı mənfi xüsusiyyət var idi? Orada kursivlə olan hissədə yazmışdı ki, zalimin oğlunun bəxti var, hamı onu sevir, amma məni görəndə elə bilirlər ki, bir daş götürüb pəncərələrə çıxmışam. Bu paxıllıqdan xəbər verir, A variantı. Altıncı sualda yazmış ki, mətnin məzmunu əsasən nöqtələrin yerinə cavab kağızına uyğun ifadə yazmaqla cümləni tamamlayın. Orada cümlədə diqqət etsəz yazmışdı ki, bunun üçün hərə bir cür danışır, bunun üçün də hərə bir cür danışır, bir fikir irəli sürürdü, bir fikir bildirirdi. Belə yazmaq olar bu hissəyə. D variantında adi və çoxaltma dərəcəsində olan sifət işlənməyib. Burada diqqət etsək, ağ və sarımtıraq. Bu azaltmadır, çoxaltma yox. Ona görə D variantı. 8-ci sualda frazeoloji birləşmənin sinonimi, antonimi də frazeoloji olduğuna görə ən azı 2 dənə söz olmalıdır. Amma burada cümləni oxumadan, yəni variantı oxumadan, burada bir söz var, burada bir söz var, burada bir söz var. Ona görə cavab C variantı olacaq. Dilotu yemək, dil boğaza qoymamaq, çox danışan adamdır. Ağzına su almaq, susmaq. C variantı. Burada şair oğlu, şairin oğlu. 9-cu sualda bizdən soruşur ki, qeyri-müəyyən yerə kaldı olan söz işlənməyib. Şair oğlu, şairin oğlu. Kəşrik yumurtası, kəşrin yumurtası. Zavod tüstüləri, zavodun tüstüləri. Amma Kamalın töhfəsi, eşqin bəhrəsi. Burada yiyəli halın şəkilçisi var. Bu müəyyən yiyəli kaldı. C variantı. 10-cu sualda D variantı olacaq. Çünki A qalın, Ə isə incədir. Ahil qanuna tabi edir yazıb, amma yanlış seçməliyik D variantı. Mənafi 11-ci sualda yanlış fikri müəyyən edin deyir. Mənafi sözü mənsubiyyətə görə dəyişərkən burada sığ bitişdiricisindən istifadə olunur. Y. Mənim mənafeyim, sənin mənafeyin. B variantı. 12-ci sualda qeyri-müəyyən təsiri adı olan ismi deyir. Çiyələk toplayıb, çiyələyi toplayıb. Moruq yığanda, moruğu yığanda. 3-cü misraya aiddir. C variantı. 13-cü sualda mücərrəd ismi deyir. Yuxu mücərrəddir. D variantı. 14-cü sualda bir-birinə münasibətli olan sözü deyir. Gənclə qoca bir-birinin əksi olduğuna görə antonimdir. Burada 15-ci sualda tələffüz şəklində verilən sözlərdən hansının N hərfi işlənmişdir deyir. Yəni N hərfi olmalıdır. Bu 3 variantdan hamısında M-dır, amma sümbüldə isə N-dır. D variantı. 16-cı sualda şəkilçilərin ardıcıllığını soruşur. Bunu yadda saxlamağın ən asan yolu bu cümləni yadda saxlayın. Cəm mənsubiyyətin halından xəbərsizdir. Cəm mənsubiyyətin halından xəbərsizdir. C variantı. 17-ci sualda dünya sözü həqiqi mənada işlənmişdir. Azərbaycan qızlarının toxuduğu al-əlbən xalılar dünyanın bir çox ölkələrində bu həqiqi mənadadır. A variantı. Tərkibinə görə təhlili 1 leksik, 2 qrammatik olmalıdır. Diqqət eləyək. Məktəbli leksiklərlə dən qrammatik. A variantı. 19-cu sualda mənsubə şəkilçi qəbul edilmiş isimləri diləyim, mənim diləyim, sənin qələmin. Bu 2 dənə sözü yaza bilərik. 20-ci sualda mətnə əsasən yanlış fikir soruşur. Burada diqqət edəcək. Bermud adalarında əhalinin su ilə təminatı üçün yağış suları toplanılır. Yəni bunu yazmışdı. Amma burada yazmışdı ki, dəniz suyu ilə geniş istifadə olunur. C variantı yanlış olacaq. 21-ci sualda müstəmləkəsi Böyük Britaniyanın müstəmləkəsi olaraq qalır. Baxaq. Kontekstə uyğun mənası
İmperialist dövlət tərəfindən zorla tutulub istismar edilmiş, siyasi və iqtisadi istiqlaliyyətini itirmiş ölkə. Yəni asılı olan D variantı. 22-ci sualda diqqət edin. Yazıb ki, çərçivədə verilmiş sözün kontekstə uyğun qarşılığı, yəni sinonimi rəqəmlə yazılmış hansı cümlədə işlənmişdir? Burada çərçivəmiz yaranmaq sözüdür. İkinci cümləyə baxaq. Onlar vulkan mənşəli süxurlar üzərində mərcanların formalaşması və inkişafı prosesində əmələ gəlmişdir, yaranmışdır. Belə yaza bilərik. İkincini qeyd eləsək, burada B variantı. 23-cü sualda xüsusi vergi sisteminin qəbul edilməsinin nəticəsi nə olub? Diqqət eləsək, burada bu cümlə köçürdə bilərik. Baxaq. Vergi sistemi qəbul edilmişdir və bu cümlə, bu sistem adlar dünyada ən cəlbedici offshore, yəni vergi və digər maliyyə əməliyyatlarının aparılması zamanı xüsusi güzəştlər verilən zonalar hesab etməyə imkan verir. Burada B variantını götürə bilərik. 24-cü sualda Bermud adalarında yumşaq və rütubətli iqlimin formalaşmasına nə səbəb olmuşdur? Baxaq. Yazıb ki, bax, isti Gulf Stream cərəyanının təsiri ilə yumşaq və rütubətli iqlim formalaşmışdır. Yəni burada A variantını yaza bilərik. 25-də altına xətt çəkilmiş ifadələrdən birində məcazilik yoxdur. Həmin ifadəni müəyyən edib cavab kağızına yazın. Burada altından xətt çəkənlərə bir dənə baxaq. İmkan vermək, səs vermək, bunlar məcazi. Amma qaradərili qullar, yəni qulların dərisinin rəngindən söhbət gedir. Qaradərili qullar. Bunu isə cavab kartına yaza bilərsiniz. Beləliklə 25 dənə sualın düzgün izahlarını verdik. Hansı sualla bağlı geniş izah istəsəz şərh bölməsinə yazarsınız. Əlavə, yəni suallarınız nə varsa hər birini yazsaz dərhal cavablandıracağım. İnşallah ki, video sizin üçün faydalı olmuşdur. Təşəkkürlər.